Son dönemlerde pəhrizle, düzgün qidalanmayla arıqlayıb bir dəri bir sümük qalan Sevdəli Əkbərzadə bu haqda danışmağın mənasız olduğunu düşündüyü için digər mətləblərə aydınlıq gətirdi. Sevda xanım köhnə ifalardan birinə müraciət edib mahnının hit olduğunu söyləsə də, ifanın adını unutdu. Üstəlik kiminsə bu haqda irəli geri danışmasına da əhəmiyyət vermədi. Sevdəli Əkbərzadə gününü elə oturub durub pəhrizlə keçirmir. Düzgün yaşamaq üçün qidanı qidaya düşmən etdiyi kimi sənətçi daşı daş üstünə qoyub, köhnə mahnılara da müraciət etməklə sənət üzərində daim işləyir. Bu yaxınlarda yeni bir mahnı ifa eləmişəm. Əslində mahnının özü yeni deyil, amma mənim ifam da yenidir və belə hiss edirəm ki, yeni bir həyat tapacaq mənim ifamda. 3-4 gündür ki mahnı cəmi çıxıb, sadəcə eksklusiv olaraq bir radiodan və artıq ajataj hiss edirəm. Bu mahnı Elmirə Rəhimovanın repertuarındandır. Ay Sevda xanım, birdən-birə hardan ağlınıza gəldi ki, Elmirə Rəhimovanın mahnısının tozunu silib, yenidən gün üzünə çıxardasınız? Bu təklifi məni dostum sürdü, irəli sürdü ki, bəlkə bu mahnı ifa eləyəsən. Mən də düşündüm ki, yox, çünki bir çoxları ifa eləyib. Mən isə belə mahnılara müraciət eləyəndə çalışıram elə mahnılar olsun ki, çoxdan ifa olunmayan mahnılar olsun. Çox nadir hallarda çoxları ifa olan, edən mahnıları ifa eləyirəm. Dedim, onsuz da sənin ifada bu mahnı tam başqa cür səslənəcək. Kaşım sənə yetim, kaş səsim sənə. Müğənni yeni ifasının hitə çevrildiyini söyləyib, yerə göyə sığdıra bilməsə də, mahnının adını nədənsə bir müddət xatırlaya bilmədi. Oy da, unutdum mahnının adını, necə ola bilər belə bir şey? Mən yenidən gələrəm, mən təzədən gələrəm. Hə də, yəni bu mahnı doğrudan çox... Həyata, hə, məndə olur hərdən. Sən yadıma düşəndədir, hə. Sən yadıma düşəndə, hə. Mahnının adı Sən yadıma düşəndə, yəqin ki, çoxlarınız bilirsiniz bu mahnını, eşitmişsiniz. Amma mən bu mahnını Elmirə xanımın ifasında eşidib sevmişəm. Mən təzədən, mən təzədən. Bəs Elmirə xanım sizin ifanızda həmin mahnını eşidibmi? Ümumiyyətlə, bu haqda söhbət etmişsinizmi? O qədər sevirəm ki, o qadının, onun ifasını və onun ürəyini ki, istədim onunla danışım və çox böyük məmuniyyətlə həm də sevindi ki, niyə də yox. Bəzən olur ki, köhnə bir ifa yenidən səsləndirilir və müəyyən dəyişikliklər edilir. Sonra isə tərəflər arasında qalmaqallar yaşanmağa başlayır. Bəs siz bu haqda nə düşünürsünüz? Mənim maraqlandırmır da, yəni bu, mən bu barədə düşünmürəm. Mən öz işimi görürəm, mən öz sənətimlə məşğulam və özümdə əmin olan musiqiçi kimi özümdə əminəm. Kim nə deyir, mənim maraqlı deyil. Nə deyirik ki, Sevda xanım? Özünüz bilən məsləhətdir. Uğurlarınız bol olsun. Sən yox!